Qələmləri silah, mürəkkəbləri qan, vərəqləri ana torpaq, məqsədləri Qarabağ Azərbaycandır cümləsini hər oxucunun yaddaşına həkk edən müəlliflərin yazdığı qəhrəmanlıq dastanından danışırıq. Bu dastanın hər sətrində bir tarixi an, Azərbaycan oğlunun şücayəti. Bu dastanın hər sətrində bir ananın duası, mənfur düşmənin qorxusu əks olunmuşdur. Bu yeganə əsərdir ki, burada fəsillər dəyişmir. Aylar, illər bir-birini əvəz etmir. Burada baş qəhrəmanın bütün həyatı təsvir olunmur. Bu qəhrəmanlıq dastanında hər bir müəllif öz həyatından cəmi 44 günü, bəziləri isə bundan daha az müddət açıb göstərir. Oxucu hər cümlədə təsirlənir, göz yaşlarına boğulur. Qəhrəmanlardakı güc onu heyrətə gətirir. Xalqın mərd, şücayətli boğullarından biri, Vüsal Vəliyevin döyüşdəki misilsiz qəhrəmanlıqlarından söhbət açacaq bugün. Döyüş məktəbini generalın özündən almış qəhrəman döyüşçü Vüsal Vəliyev Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhidlik zirvəsinə yüksəlmişdi. Qəhrəmanımız iki dəfə yaralanmağına baxmayaraq yolundan dönmür, qələbəyə susayaraq daim irəli gedir. Qəlbində qaynayan vətənpərvərlik hissi vulkana çevrilən və qarşısındakı heç bir maniyə gözünə görünməyən qəhrəmanımız, döyüş yoldaşlarının sözlərinə görə, hətta yaralı olduğu halda belə şəhid əskərləri çiynində döyüş zonasından kənara çıxarıb. Hərbi liseydə, daha sonra Heydər Əliyev adına hərbi məktəbdə döyüş sirlərinə yiyələnən qəhrəmanımız, Beyləqan, Füzuli, Ağdam, Tərtər, Qazax, Göygöl, Murov dağı yüksəkliklərində xidmət keçmişdir. Xidmət etdiyi zamanlarda əskərlərə öz yaxını kimi münasibət bəsləyib. Hər bir əskər ondan öz doğması kimi bəhs edir. İkinci Qarabağ savaşında Murovdağ yüksəkliklərindən başlayaraq Şuşaya qədər döyüşən mayor Vüsal Vəliyev Azərbaycan Silahlı Qüvvələrinin 95 illiyi yubileyi medalı, Azərbaycan ordusunun 100 illiyi yubileyi medalı, Əfqanistanda sülhməramlı missiyaya görə medalı, Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edilib. Şəhidimizin ən böyük arzusu vətəni bütöv görə bilmək idi. Bu arzusuna canı bahasına çatdı. Qəhrəmanlıq nə yalnız bir yüksəliş deməkdir, nə də günəşlər kimi parlayıb sönməməkdir. Bunun üçün ölümə bir atılış gərəkdir, atıldıqdan sonra da bir daha dönməməkdir. Öz ömürlərini vətənə bağışlayan oğullar qəhrəmanlardır. Onlar ölümləri ilə əbədiyyətə, ölümsüzlüyə qovuşurlar. Ölüm var ki, həyat qədər dəyərlidir.